Xalq artisti Rafail Dadaşov dünyasını dəyişib. Big Az xəbər verir ki, bu barədə Lentaza tanınmış aktyorun qızı, müğənnisi Səidə Dadaşova bildirib. Çox ağırdır. Atam indi dünyasını dəyişdi. Çox danışa bilmirəm. Dünyasını dəyişən zaman hamımızdan halallıq istədi. Qeyd edək ki, aktyor dekabrın içində axşam saatlarında Mərkəzin Nevçilər xəstəxanasına Ürəy in şəmik xəstəliyi, infarktdan sonrakı kardioskleroz və ağciyərlərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə yerləşdirilib. Azərbaycanın birinci vitse prezidenti Mehrəvan Əliyeva sənətçinin müalicə xərclərini öz üzərinə götürmüşdü. Allah rəhmət eləsin.